Allah bizi yaşatsın. 60-70'i kesin ben. Allah. Ben sizi gördüm, fakirledim, gözüm ölüm. Ben bu saat Tunç'a gelmişken ne kadar sizin oynayacağım Allah'ın sizi. Kardeşim yazıyorsun ben. Bir daha bir daha benim sizi öpürlerim. Sizi gördüm, fakirledim. Sizin eser bir gördüm kardeşim. Ben burada olur. 2005'inci de. Sağ ol. Bu akıllı da şey edin diyelim. Oldu, buyur. Abaşat, Abaşat'ın dedir, benim aldım pasportta nerede başkadır, El Ösat'tı. Ama biz öyle onu Abaşat gibi tanımışım. Sen bir süreli Abaşat da varsan. Statalanda El Ösat kimi almışım. Gene gel, ondan sonra çok Merman Melim'le söyleyeyim sen. Yoksa hele Murtu Mehmet'e sen El Ösat diyen vardı. Ayağa atlasam, ona El Ösat diyen vardı. El Ösat diyen var, Salanda bitti. Ada. Statalanda bitmiş her, kim adım El Ösat. Sağ olun böyle söz verdiğinize göre minnettarım hamdolsun. Ya yakın tutar. Şey yani. Benim maşallahından hep şahadetim bazen ağrımı değil. Mikrofonu yakın tut. Ver mikrofonu ha. Günlerin bir günü başımı elimden istediği bir uğurluk eliye çıkay. Mektepten kasay. Geldim Nervan Melim'e dedim ki bana icazı verin. Masallaya gelirim işim var. Dedi ki ilk gel, o da tez gel. Ben ders vaktinde olmaz yerine. Dedim ki yakın vacibi işim var. Dedi ilk gel. Sonra getdi Aşim müəllimlə çaylığa. İşimiz qoşuldu bir-birimizə, getdi, indi çıxmış özümüz gəzməyə. Evdə var edəyim, görər ki, uşaq gəlmədi məktəbdən. Məktəbdən nə vaxtı gələrlər, xıçandı. Gələr məktəbə, Nərman müəllimdən soruşar ki, bizim uşaq harada qalıb? Deyib, sənin uşağın masallıya getir. Dedi, gələr mən onda bir dənə tor göstərəm, biləşi atam. Sən mən xəbərim yoxdur axı burada. Səhər indi məktəbə gəlmişəm. Bir də görəm, bu müəllim mənə deyir, tor gəldi. O deyir, tor gəldi. Dedi, mən bu tor gəldi nədir? Dedilər ki, sənin atın beləsi dedi. Həmin günlə mənim ləqəbim qaldı tor məktəbdə. Hamı mənə tor deyərdi, tora basas gəldi. Sağ olun, var olun. Sağ olun. Elif kardeş. Gel Allah. Gel. Allah, benim bir de hoş hatıram var. Hatıraların çoxu Nerman müəllimə bağlıdır. Ha, indi bunun bir yüzü daha ki müəllimə çıxacaq. Ha, o vaxtı, cavanlığı vaxtı ev tikirdi. Mən Akim müəllimlə qabaq ev tikirdim. Akim müəllimlə isə uşaqları göndərir, yazın uşaqlar. Günün altında qarala evi tikdilər, qutardılar. Vaxt geldi, çıxdı Akim müəllim, indi Akim müəllim evdi ki. Bir gün Nerman müəllim 5 dənə uşaq aparıb, deyib aparıb. 2-5 dənə uşaq aparıb, aparıb. Üçüncü gün də 10 dənə uşaq istəyir. Deyib Akim müəllim dayan. Ana, bağlı ev dikmədi. Bahadır ev dikmədi. Ana, sən ev dikdin. Sən nəinki özün üçün, hətta Teymurov Əlifavasın da bu uşaqlar ev dikdirdin. Sağ olun, Allah canınızı salamat eləsin. Sağ olun. Sağ olun. Sonra. Onu sonra danışalım. Merhaba. Bugünləri bu məclisin ən çox əziyyət çəkənlərindən biri, bəlkə də birincisi, təşkilatçı Vaqifdir. Vaqif, nə edəmsən, eləməmsən, özün bilərsən. Amma söz sənindir, bura gəl. Məclisin Zakiri göndərəm. Yox, yox, yox. Zakiri öz yeri var, öz sözü var. Sən... Böyle çok sağ ol söz verdiğine göre. Ben video bakır. Ben de iki tane özel ekibi epizodlardan demek istedim. Birini mikrofonda korup çekmeyecek. Birini ise çekecek. Evvel çekmeseni onu diyeyim sonra. Ben çıkardı bilmiyorum. Ben zor olur. Ha, o ki şey kaçtı diyorsun. Hani dada, dada gel. Hem sen yanımda olduğuma göre onlardan en... Ha. 9 ya 10. sınıftayız. Sen mesela yaxşı, yaddaşın daha yaxşı olur. Demeli bir çıxdı polifinala. Olub 9'da idi 10'da. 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 Demeli finaldayım. Finaldayız, oynuyoruz Mahmudabar. Mahmudabar da belə oldu ki, bizim uşaqlardan kim idisə tanıdı, bildi ki, Mahmudabarı girdirmə uşaqdır. Yəni ki, orta məktəb deyil. Gecə kurtudan. Yox, o 8-ci
Yok yok, deyəcəm, doğru. Abi müəllim də yox idi, abi müəllim gəldi çatdı. Rəhmətli Mikayıl müəllim bizi aparmışdı. Akif müəllim şey, gələndən sonra, bu abi müəllim gələndən sonra oturdular bir dənə maşına. Fitillədi şeyə, Mahmud avara. Örgəndilər, baxdılar, gördülər ki, əqəsə gedirmədi. Projeyə vermədilər. İndi bu şey, Gül Əhmədin bəz vəziyyəti yaxşı idi bu rayonda. Nəsə, qoymadı. Gəl belə eləyə, sabahı biz oyunu pavtor keçirək. İyi yaxşı. Razılaşdılar, biz de geldik. Bizim de da indi en yaxşı oyuncumuz demək olar ki Gülağay. Balağa neydi? Əliyev. Böyağa. Həm kapitan komandadır, həm nə bilim nədir, neyse. Yoxdur. Burada yoxdur, yoxdur. O şey belə alındı ki, yığışdık. Böyağa da ki, ne kadar o bizdi, ində qədər qalıb, onunla balacalaşır, nadirdinle balacadır. Şuran nadir, səndən sonra bir dənə balacası var. Aha, tapdım. Aha. Bu çıxdı arada, aradan çıxmadı. Dedi, mənə dedem məni göndərib Lənkərana, gedib şey alacağım, dərman gətirəcəm, mən oradan gəlirəm bu. Bir də çıxdı, getdi. Gəldi, bəli, futbol başladı. İndi çıxa, böyüğe yoxdur. Böyüğe da ki, bizim bir tərəfimizdir də, yoxdur, deməli, şişəsi oldu. Hə, gəlmədi, gəlmədi, biz üçün qaçaq. Abi məlim gəldi, bir dəfə Sivətin bizə qorxur idi bunu. Bir dəfə Sivətin görsətdi, qırmızı idi, nəyə gətib, bağladı mənim qolumu. Çıx! Çıx, onun sözündən çıxmaq olmaz. Gülağa deməli, həmin ki oyun mən o beynimdə ömürlük məsim qalıb. Gülağa getdi, şey getdi, Əliyev işimiz yoxdur. Gülağadan söhbət edir. Gülağa yadında olduğuna görə. Bir dən biz pavtor oyunu oynadıq, öz ikini uduzmuşdu qanunu. İndi isə iki dənə, deməli, biz onlara vurduk. Öz də Gülağa tək-tək, deməli, bütün zaşıdan saxladı. Maradı bir kez kömür edirdim, onu qasırdım gücləyəməyim, bir dən bir şey İtaliyaya qapıda. Bir dənə belə oldu ki, Tahir getdi də, Tahir bir Muratara nəsə bir dənə çili ilə vurdu, yıxıldı, top attı üstümə, mən itirə demişəm. 1-0, 2-0, 2 dənə top bulardı, ləzzətli, deməli, qanundan uddıq. Çıxdı finala, finalda isə uduzduq. Yo, 3 nömrəli məktəbə. 2 nömrəli məktəbə. 2 nömrəli məktəbə, ay sağ ol. Nəysə, o mənim həyatda, demə ola ki, mənim idmanda qalan ən gözəl Gülağa həmişə mənim göz qabağında qalıb o oyunu, həmin oyunu deyirəm. Elə bir ki, tək-təki bütün qaşıdan sağa, sola, hər tərəfdən saxlı. Qaldı ki, ona yenə deyəcək, deməyə çox var, o qədər deyəcək. Ölənlərdən istəməyəcək, deməyə deməyəcək. Çünki mənim çox əlaqələrim olub ümumətdir. Nə qədər istəyən deyərəm. Dost istəmirdim, belə də ölənlərin işimiz yoxdur qanunlarımızdan. Kimi gördük, tapaq onlardan nəsə tapacaq da deyəcək. Heç kimsə yorulsa, inşallah Zakir yanındadır. İki də sənsə nə qədər istəyən deyəcək. Olanı da olmayan da bilir. Güzəl deyəcək. Sağ olun. Sağ olun. Nə qədər xatirlər yada düşür, idman oyunları, futbol. Axırıncı futbol, axırıncı hatta top ayağıma dəyə düz qapımıza girdi, heç ayağıma getmir o final oyununda. O heç yadımdan çıxmır. Zahirin bir neçə xatirlərini mən biləm, özüm danışmayacam. Özü nə yadında qalıbsa onu danışsın. Var danışacam hamısı. Gəl, hamısı yox. Hamı yox, biləmiyəm. Hamısı danışsa səhərə qədər burada olarım. İki dənə keyfiyyətlisi. Baş. Rəhmən, sağ ol, mən sözləyəm. Deməli, bana ki, orta məktəbini oxuyuram. Sentabrın birində əstumxan götürəm, tamoku bağlıram. Muhani 25-ini açıram, əssalam. Heç bir şey, nə yazıram, nə oxuyuram. Daha əvvəldə rəhməti oxuyurdum. Rəhməti Səhət müəllimə çağırmadı, bizim müəllimimiz olur. O şimdi Səhət müəllim, haftalığa deyək, gəl dərsi pozay. Kilosalar. Mən dəftərdən bir yerdə oxuyam. Nəsə, mən onun bir şeydə vurdu, mən bir şeydə vurdu, səmi şey çırtdırır, səhəl mənə çağırdı bir ikimizi də qafağa. Dedi, bunları ora, ayran var, söyli, pis söz. O şimdə nəsə, mən vurdum, bunu aftaraya mən vurdum, dedi, niyə çay qırağına, çayda ərizizi yiyoruz. Nəsə, gəldim, dedim, səhəl mənim belə, Gelim Səhər müəllim, ürəyiz nə istəyirməsini qulunuza hazırlar. Dedi, hesab edək, bir dənə şikayət xarakterası etkilərini onunla, din başlısı. Sonra gəldi Sabri müəllimlə, gəl əftirağa də, dərsi poza, şunu salay. Sabri müəllim tabaşır, nə tərdə atmadı bura, biz də idi mənə bura bağlı. Bakın, nəyəsə, tələbəli illəri çox... Tələbəli şahidim.
şagirdi. Sonra bir daha da Nerman Madem bizi çağırdı. Vakıf Tayyip'i son vaktada. Şamal yardımdır Şamal'a. Son vaxta vaqıfda ilerleyim var, birə dərs olur, birə oxuyur, mən də başlayam çıxdı İskamayka içində. Son vaxtlarda vaqıfda ilerleyim var, ilerleyim var, Nərman Madri Məqazıma qapının dağını bir görülmüş. Nəsə bizi sağırdı, öz otağını. Şamalardı, Sanal Məlim, mənim, dəl kimi Şamalardı. Aha, o şey 5-6'na mı çağırıp köpürür, budur mu? Yok, budur mu? Yok, köpürür bir sifatımızı. Hiçbir geçimizi satmadı. Ha, şimdi Allah Teala bize öyle ömür versin. 57 de keçirir. Allah Teala hamımıza birinci növbe can sağlığı versin. Bizi bir məclis buranın təşkilatçının var. Mən öz adımla minnətdarlığımı bildirirəm. Sağ olsunlar, var olsunlar. Sağ ol, sağ ol. Sözüm var. Sağ olsun, var olsun. Əziz və hörmətli qardaşlarım, bugünkü gündə mən çox sevindim ki, gör neçə illər keçir, biz yenə də bir yerdəyik. Düzdür, hərəmiz bir vəzifədə, hərəmiz bir işdə, hərəmiz bir sənətdə Respublikada, Respublikadan kənar ya rayonlarda, indi hərə bir yerdə işləyib öz işinə dair ailəsin, evladların böyüdür. Allah onların hamısına, ailələrinə can sağlığı, uzun ömür arzu edirəm. Mənim də xatirələrim var. Yəni bu 10 il bir yerdə oxuduğumuz uşaqlarla mən bəyələri demək istəyirdim. Dedim, birinci yəni dava, dala, şəhət mən uşaqlarımla sevməmişəm. Birinci kriminalı bəyələ mən demək istəyirdim. Nadirlə vaqif elədi. Ki, o vaxtı taş atdı vaqifin ayağına, vaqifin ürəyi göynədi. Vaqif də bıçağı atdı, batdı Nadirin belinə. Belə yox, yaşarır. Haa, neysə. Ondan sonra doğuşur. Hıhı, hıhı. Neysə, sözüm bunda yox. Xatirələr böyüdür. Hamımız bu xatirələri keçirmişik. İndi işimizə görə, gözümüzə görə, bəyətə də tarih edir, bir dənə bizə o böyük ümid verdi. Yəni, ümid Allahdandır. Yəni, o da bir ümiddir ki, bir dənə təsəlli verdi ki, yəni, ay qardaşlar, yaşayın. Gələn 50-likdə, gələn 55-likdə, 60-likdə yaşayır, bu da bir ümiddir. Birincisi, ümid Allahdandır. Dədə Tahir də bu ümidi bizi verdi. İnşallah o Dədə Tahir'in arzusu yerdə qalmaz. Allahın köməyi hamımız da yaşayarıq, hamımız da bu təəssüratları nəvələrimizə danışarıq və disklər var indi, texnikə böyüyümüzü, internetlər var. Yəni nəvələrə zədərə göstərər ki, bax, bu bizim qardaşlarımız olub. Və bizim can ciyərlərimiz olub. Xatirələr böyüdür, mənim də xatirələrim olub. Mənim xatirələrim ən çox Ənliyyət müəllimlə olub. Allah qəni-qəni rəhmət eləsin. O, bizdə Qəzənfər oxuyardı, Abbas oğlu Qəzənfər. Bir də öyle partalar da təzə gəlmişdi. O, əvvəl alçaq partalarda oturardı bir, sonra hündür partalar gəldi. Bu Ənliyyət müəllim də məktəbdə oturanda açıqını burada qoyardı. Yani burada koyardı, burada aşağı bakardı, yazı böyle de bakardı, görünürdü. Biz de böyle çıtıma vurup neyse deyirdi, o bizi gördü. Ben de ki, Mehmet Azaşı, geçen löfüye ben çıktım. Qəzənfər edendi, Qəzənfər çıkmadı. Ben, o ne dediler o, karatesler, zatlar hakkında o vaxt yaşırmıştı, elə karates görmemiştim. Ənliyyət müəllim ayağını bir de fırlattı, partanın üstünden Qəzənfərin ürəyini başına ben təfim etdi. Özüm belə baxdım, dedim, Allah Allah, bu mu dikşi, sən bir təbii hara qaldırasan? Yəni, onu gecə səfər də mən dedim. İndi gör, mən xalam nə çəkir? Hə, isafın xalası.